Hər vaxtınız xeyir olsun əziz dostlar. Bu videoda sizə ispanağın, ballı sarımsağın və kofenin faydalarından danışacağam. Ona görə də videonu sona qədər izləməyi unutmayın. İspanağın faydaları. Dəmirlə zəngin olan ispanağın tərkibində A və C vitaminləri var. Bu bitki soyuq dəymənin qarşısını alır və dişlərin çürüməsini əngəlləyir. Qanı az olanlara da ispanaq yemək məsləhət görülür. Bitki eyni zamanda prostat vəzi xərçənginə qarşı da güclü vasitədir. Tərkibindəki karotinoidlər şiş hüceyrələrinin inkişafının qarşısını almaqla yanaşı, onların öz-özünü məhv etməsinə səbəb olur. O, ürək xəstəliklərindən qoruyur. Sərbəst radikalları bədəndən uzaqlaşdıraraq yaşlanmanı gecikdirir. Qeyd edim ki, məşhur şərq təbibi İbn Sina ispanağın müalicəvi xüsusiyyətləri haqqında bəhs edərkən onu bitkilərin şahı və mədənin süpürgəsi adlandırıb. Kofenin faydaları. Gündə 3 stəkan kofe içmək diabet xəstəliyinə yoluxma riskini azaldır. Kofe diabet və Parkinson xəstəliklərinin qarşısını almağa qadirdir. O, həmçinin xərçəng xəstəliyinin də qarşısını alır. Kofe eyni zamanda effektiv məşq etməyə yardım edir. Bir fincan kofe tərkibində müxtəlif növ antioksidantlar cəmləyir. Bu antioksidantlar sağlamlıq üçün çox faydalıdırlar. Antioksidantlar orqanizmdəki oksidantları zərərsizləşdirir. Bu oksidantlar artıq çəkinin yaranmasına səbəb olurlar. Kofe ömrü artırır. Alimlər belə bir qənaətə gəliblər ki, gündəlik kofe içən insanlar daha çox yaşayırlar. Alimlər bunu kofedə olan antioksidantların təsiri ilə izah edirlər. Kofe insanı daha ağıllı edir, insanın düşünmə qabiliyyətini gücləndirir. Bu içki beynin daha yaxşı işləməsinə səbəb olur. Kofe qaraciyər üçün də xeyirlidir, o qaraciyər xərçənginin qarşısını alır. Ballı sarımsağın faydaları. Xərçəngə qarşı yaxşı təsir göstərir. Eyni zamanda xərçəngə yol açan xəstəlikləri də aradan qaldırır. Siqaretin yaratdığı mənfi təsirləri azaldır. Ballı sarımsaq sağlam qaraciyəri, düzgün qan dövranını və qan axınını dəstəkləyir. Eyni zamanda orqanizmdə toplanan toksinləri də xaric edir. Xolesterinin səviyyəsini aşağı salmağa və immuniteti gücləndirməyə kömək edir. Böyrək və öd daşlarını salır və əridir. Orqanizmdə toplanan artıq maddələri bədəndən xaric edir. Bütün revmatizm ağrıları və iltihabın qarşısını alır və aradan qaldırır. Duzlaşmaya qarşı yaxşı təsir göstərir və eyni zamanda da oynaq səviyyələrinin yenilənməsi üçün faydalıdır. Ballı sarımsağın hazırlanma qaydası. 2-3 düş sarımsağı xırda şəkildə doğrayın. 1 qaşıq bal ilə qarışdırın. Bu qarışığı hər gün istifadə edin. Bir həftə ərzində enerjinizin artdığını, sağlamlığınızın isə yaxşı istiqamətdə getdiyini hiss edəcəksiniz. Əziz dostlar, bu videonun da sonuna gəldik. Əgər videolarımızı bəyənirsinizsə, zəhmət olmasa kanala abunə olun. Videoları like edin, koment yazın və paylaşın. Növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın.